Bugün səhər saatlarında qaynar xəttimizə gələn zəng ciddi şəkildə komandamızı narahat etdi. Talisimiya xəstəsi olan uşaqların valideynlərinin narahatlığı bizi onların toplaşdığı yerə apardı. Transplantasiya əməliyyatı üçün donoru olan bu valideynlər yeganə ümid işıqlarının sönmə ehtimalından narahat idilər. Məsələni araşdırmışıq, beləliklə valideynlərə xoş xəbərimiz olacaq. Talisimiya mərkəzinin qarşısına yığışan bu şəxslər övladlarının sağlamlığına görə narahat olan valideynlərdir. Onlar talisimiya xəstəsi olan övladlarının əməliyyat tarixinin uzanmasından şikayətçidirlər. Səbəb isə əməliyyat üçün gərəkli olan preparatların ölkəyə gətirilməsində yaranan problemdir. Əməliyyata alınmır ki, çünki dərmanlar yoxdur, reaktivlər, kimyalar var ki, onlar dövlət tərəfindən gətirilməlidir. Yəni bizim gücümüz çatası dərmanlar deyil də. Biz burada qeydiyyatlıyıq, amma hələ ki dərmanlar yoxdur deyənə olunmur. Biz iyul ayında ki, əməliyyata alınasıydıq, bütün analizlər verilib, donorumuzdan da analizlər verilib, xəstədən də analizlər verilib. Hər dəfə gələndə bir ay gözlüyün olacaq, gözlüyün olacaq, hələ ki bir şey yoxdur da. Biz də məcburuq ki, belə deyək, biz istəyirik ki, bu ictimailəşsin ki, bizim bir problemimiz həll olunsun. Çünki hər birimiz belə deyək də, yəni rayonda yaşayırıq, uzaqda yaşayırıq, gəlib getmək çətindir. Həm uşaq böyüyür, problemləri artır. Bizdən qabaq bu 2015-ci ildən, səhv eləmirəm, 14-cü ildə burada əməliyyatlar keçirilir. Çox gözəl nailiyyətlər var. Hal-hazırda mən indi yuxarıda iki valideynlə görüşdüm. Əməliyyat olub, uşaqları sağalıb, hər şey normaldır, qaydasındadır. Hani biz də istəyirik ki, bizim də uşaqlarımız əməliyyat olunsun, sağalsınlar. Valideynlər bu mərkəzdə keçirilən əməliyyatların uğurlu nəticələrinə ümid işığı kimi baxdıqlarını deyirlər. Ümumilikdə mərkəzin işindən razı olan valideynlər problemin icbari tibbi sığortanın keçirdiyi tenderin vaxtının uzanmasında görürlər. Bu isə onların övladlarının həyatı üçün olduqca risklidir. Deyirlər ki, icbari tibbi sığorta eləməlidir. İcbari tibbi sığorta getmişəm, mən özüm şəxsən. Mən orada yönləndirdilər, dedim ki, məni Nurlan müəllimlə, təhsilatın direktorla görüşdürün. Dedilər, pandemiyadır. Pandemiyada halbuki içəri girəndə orada... Belə deyim də, qəbul edirlər resepsiyonlar. Bəs deyirəm, niyə qəbul edirsiniz? Nəysə, o üçün görüşdürmək yoxdur. Sonra deyirlər ki, yuxarıda iclasdır. Sonra qayıdırlar ki, narahat olmayın. Bəs nədir problem? Deyirəm, budur problem. Problemi bunlara deyəndən sonra, müəllim, narahat olmayın. Gömrükdə də bizim, belə deyək də, ximiyalar, filan besməkanlar, preparatlar gələcək. Nə vaxtı gələcək? Yanvar ayın əvvəli gəlməlidir. Yanvar ayı gəldi, çatdı, gəldi. Biz bura müraciət edirik ki, bəs gəlməli deyirlər, yox. İlik transplantasiyası əməliyyatlarının növbəlilik əsasında aparıldığını və bu prosesin növbədə gözləyən 100-dən çox donoru olan xəstəyə də təsir etdiyini nəzərə alsaq, vəziyyət doğrudan da ciddidir. Ayda 2 dəfə qan köçürdürük. Heç kim də o zəmanət vermir ki, bu uşağı qan köçürdüyü vaxtda bu hansısa bir virusa yoluxmayacaq, hepatitə yoluxmayacaq. Hal-hazırda şükür Allaha ki, ən azından donorumuz var da. Heç olmasa bu donoru olan xəstələr yəni, əməliyyat olub sağalsa, həmi belə deyək, cəmiyyətə sağlam evlad vermiş oluruq. Uşağın yaş bir müddəti var da, o yaş ötəndən sonra donorun, əməliyyat olası uşağın, o üçün mümkündür, öyle, sağalmağa doğru gedə bilmir. Dalaqda böyümə olur, qana problem daha da, yəni, tələbat artır. Ayda 2 dəfə gəlirəm rayondan. Yəni, gəlmək biraz çətindir, uşaqlar yazıqdır. Biz buna görə əlləşirik, biz, qardaş qeyd elədi, biz heç nə istəmirik bunlardan. Sadəcə olaraq dərmanlarımızı versinlər, biz də əməliyyatımızı elətdirək, qoy bu uşaqlar bir tərəfə çıxsın. Bura yığışan valideynlər daha sonra adı çəkilən icbari tibbi sığorta üzrə dövlət agentliyinə üst tutdular. Biz də məsələni həmin qurumla araşdırmaq qərarına gəldik. Agentlikdən sorğumuza cavab olaraq bildirildi ki, icbari tibbi sığorta üzrə dövlət agentliyi tərəfindən 2017-2021-ci illər üzrə qanın bədxassəli xəstəlikləri ilə mübarizə üzrə tədbirlər proqramı çərçivəsində dərman təchizatının bir hissəsinin satın alınması həyata keçirilib və Milli Hematologiya və Transfuziyologiya Mərkəzinə təhvil verilib. Hazırda xəstəlikdən əziyyət çəkən vətəndaşların əməliyyatı üçün istifadə olunacaq daha 2 dərman təchizatının əldə olunması ilə bağlı işlər həyata keçirilir. Cari ilin fevral ayının 1-nə kimi həmin dərmanların mərkəzə təhvil verilməsi nəzərdə tutulub. Yəni, valideynlərdən və sağlamlığına qovuşacağı günün həsrətində olan uşaqlardan daha 2 həftə gözləmək xahiş olunur. Tə ki, sonda sağlıq olsun.